Şuşa bizim gəncliyimizin bəlkə də ən böyük travması idi. Topxana meşəsində ermənilərin başladığı provokasiyalardan sonra nəhəng xalq hərəkatının başlanması, 70 il kommunistlərin yuxuya verdiyi xalqın milli şuurunun oyanması, Sumqayıtda görünməmiş fitnə, Kremlin amansız baskıları, 20 yanvar faciəsi, həbslər, etirazlar, etnik savaşın qızışıb Xocalı qətliamına səbəb olması, Şuşanın Laçının itirilməsi ilə başlanan işğal tariximiz, saysız şəhid xəbərləri, məğlubiyyət acısı, ulu yurdlardan başlanan köçün xaotik mənzərəsi, qırılan ömürlər, köçkünlüyün çəkilməz çilələri, hələ siyasi çəkişmələr, Kremlin quduz köpəyə dönüb hürriyyətinə qoşmaq istəyən Azərbaycanın ətəyindən əl çəkməməsi, prosesi iç savaşın astanasına qədər sürükləməsi, dünyanın ikili standartları, haqlı Azərbaycanı haqsız Ermənistana məğlub etdirmək cəhdləri, zəfər yolu ilə Şuşaya doğru irəlilədikcə bir yox, beş nəslə bəs edəcək qədər olan bu ağır yükü çiynimizdən atan ordumuz üçün dualar eləyirəm. Ancaq nə qəlbimdən süzülən dualar, nə dilimdən çıxan alqışlar ürəyimi soyuda bilmir. Yurdlarımızı viran qoyan, ömrümüzü uğurlayan düşməni haqq etdiyi, heç cür altından qalxa bilməyəcəyi məğlubiyyətə uğradan qalib ordumuzu nə qədər öysəm, onlara qələbə bəxş etdiyinə görə uca yaradana nə qədər həmd səna eləsəm azdır. QHT-lərə Dövlət Dəstəyi Agentliyinin xətti ilə baş tutan səfərimizdə yaxın dostlar, tanış simalar çoxdur. Hamının əhvalı yüksək, hər kəs bir-birini təbrik eləyir. Biz isə şükranların içərisində Şuşadan hazırlamağı xəyal etdiyimiz geniş reportaja qəhrəman arayışındayıq. Aznev meydanındakı kortejin önündə uzun illərin əzizi, Azərbaycanın tanınan insan haqları müdafiəçisi Səidə Qocamalını görəndə ikiqat sevinirəm. Xəzərdən yenicə doğan günəşin şəfəqləri altında rəqs eləyən bayrağın dalğalandığı səmaya baxıb gülümsəyirəm. Qəhrəmanımı taxmışam. Muğandan, Arandan keçib Qarabağa yaxınlaşırıq. Beyləqanı geridə qoyub Füzulinin kəndlərinə daxil olanda bizi işğaldan qurtulan kəndlərin, şəhərlərin tanış və acıdan acı mənzərəsi qarşılayır. Hər tərəf dağılıb. Uçuq binalar, viran edilən kəndlərin tək nişanəsi kimi yoldan ötənlərə boylanır sanki. Sürücümüz Elvin bu yolları dəfələrlə keçib hər tərəfə bələddir. Yol yoldaşlarımızla gördüyümüz vandallığın təsiri ilə yaranan nifrəti dilə gətirə-gətirə sürücümüzü dinləyirik. Bura Füzuli şəhərinin qalıqlardı. Yadınıza gəlir, prezident deyirdi, ha, işğaldan azad ediləndə bayraq taxmağa bir bina tapmadıq. Köhnə mədəniyyət evinin qalıqlarına taxdıq. Bax, o arkanı görürsüz, oran deyirdi. Bayrağın dirəyi hələ də orada qalıb. İlahi, hanı şəhər, haradadır Füzuli? Görünən viranəni vəsf etməyə heç Məhəmməd Füzulinin qələminin qüdrəti də yetməz. Biz bu yerləri mütləq canlandıracağıq, özü də ən qısa zamanda. Füzuli havalimanını keçəndən sonra sağda, solda hektarlarla şumlanmış ərazilər görünür. Qarabağda payız əkini başlayıb. Bərəkəti bol olsun. Dədə Qorqud filmində səslənən torpağı əkib becərməsən, qorumağa dəyməz, torpağı qorumasan, əkib becərməyə dəyməz ifadəsini yəqin çoxunuz eşitmisiniz. İndi Azərbaycan öz torpaqlarını həm əkib becərmək, həm də qorumaq gücündədir. Zəfər yolunun ikincisi sürətlə davam edir. Özü də tək zəfər yolunun yox, kəndləri, şəhərləri bir-birinə bağlayan neçə alternativ yolun ikincisi sürətlə aparılmaqdadır. Sürücümüz deyir ki, zəfər yolu cəmi 8 ay öncə dar bir meşə yolu idi. Mənzil başına 3-4 dəfə palçığa batıb saatlarla, bəzən günlərlə qurtarıcı texnikanı gözləmədən çatmaq mümkün olmurmuş, amma indi yüksək standartlara uyğun rahat bir yol demək olar hazırdır. Çalışanların sözlərinə görə sentyabrın sonu, oktyabrın ilk günlərində yolda işlər tam bitəcək. Qarabağ indi böyük bir tikinti meydanıdır. Bir tərəfdə minalar təmizlənir, bir tərəfdə yol tikilir, bir tərəfdə su, elektrik xətləri çəkilir. Gözəllər gözəli Tux kəndindən keçirik. Dağlar, meşələr yavaş-yavaş payızın rənglərinə bürünür. Tux yolunda da neçə körpü tikintisinə, neçə alternativ yol çəkilişinə şahidlik eləyirik. Az irəlidə İsa bulağına gedən müstəqil yolu görəcəyik. İndiki yol Şuşa ərazisindən sülh məramları nəzarət zonasından keçdiyi üçün xüsusi icazəyə ehtiyac var. Alternativ yolun çəkilişi başa çatandan sonra bu məqam aradan qalxacaq. Sülh məramlılar.
ermənilərin viran qoyduqları kəndlərdən sonra işğaldan azad olunan ərazilərimizdə ən arzu olunmaz mənzərə onların görünməsidir. Füzulidən Hadruda tərəf burulanda qarşılaşırıq. Qızıl Xaç Komitəsinin maşınını müşahidə edirlər. Böyük ehtimalla hansısa erməni əskərinin qalıqlarını tapıblar. Onu təhvil verməyə aparırlar. Məkana bələd olanlar deyir ki, Ermənistanda o qədər itkin əskər var. Savaş bölgəsində bir it sümüyü tapanda da əhalini sakitləşdirmək üçün aparıb əskər qalıqları kimi valideynlərinə verirlər. Özgə torpağına girənlərin qədəri budur. Bir gəncin yerinə, bir itin qalıqlarına erməni xaçı taxıb dəfn etmək. İbrət olsun. Şuşaya doğru aşırımlardayıq. Çox sərt döngələrdir. Maşınımız yavaş-yavaş gedir. Arxada Əziz Səidə xanım. Uzun illər görmədiyi yolları, necə deyərlər, bir daha kamerasının yaddaşına köçürülür. Arzu edirəm ki, Səidə xanım, bundan sonra çox tez-tez gələsiniz bu yolları. Çox tez-tez. Bütün əzizlərinizlə gələsiniz, o gözəl xatirələrinizi təzəliyəsiniz. Salam Şuşa. Geldin axı. Axı geldin. Salam. Mən inanıram ki, bugün mamamın bu bax buralarda mənim başım üstündədir. Doğumlarım salılır. Dözə bilməyib Həyəcan get-gedə artır. Uzaqdan daşaltı görünür. Birinci Qarabağ savaşının ən sirli səhifələrindən olan məkan. Şuşa uğrunda döyüşlərin ən qanlı səhifələrindən birinə şahidlik eləyən bozqayalar bütün sirləri sıldırımlarına çəkərək susqun görkəmləri ilə o günlərin vahiməsini insanın canına işlədir. Şuşa qapılarını öz sahiblərinə açdığı kimi bir gün o sirlərin də qapısı açılacaq. Şuşanın girişində Azərbaycan ordusunun postundayıq. Azərbaycan və Türkiyə bayraqlarının sancıldığı güllədə Şuşa yazılıb. 8 noyabrda bu mənzərəni kadrlarda ilk dəfə görəndə ürəyimizin yerindən oynadığını xatırlayıram. Hərbçilərdən şəkil çəkdirmək üçün bir neçə dəqiqə zaman alırıq. Bizi tələsdirirlər. Onları bizi niyə tələsdirdiyini sonradan öyrənirik. Sol tərəfimizdən avtomobillər keçir. Sərnişinlərin diqqəti bizdədir. Araya dəmir tor çəkilib. Bu yolla Xankəndi maşınları üzü Laçın dəhlizinə oradan Ermənistana keçirlər. Aramızda cəmi 2-3 metr məsafə var. Az irəlidə sühməramlılar dayanır. Hər iki tərəfin təhlükəsizliyini qoruyurlar. Güya. Şuşaya daha bir neçə dolay qalıb. Avtobusda hər kəs susub. Ürəyimiz sanki ağzımızdan çıxacaq. Hamı uzun illərin həsrəti ilə içində baş-başa qalıb. Kiminin gözündə yaş, kiminin dilində üzür, kimininkində dua. Dərə aşağı baxdıqca ermənilərin yaşadığı kəndlər görünür. Həyat işarətləri azdır. Sühməramlılar erməniləri güclə saxlayırlar buralarda. Gənclər gedib, qalan qocalardır. Bir vaxt cavanların beynini doldurub onlara yaşamağı yurt. Yeməyə çörək verən bu yerlərin əsl sahiblərinin üzərinə göndərən qocalar indi sülh quşlarına dönüblər. Kamera görən kimi biz azərbaycanlılarla çox mehriban yaşayırdıq. Nə qədər dostlarımız vardı, nağıllar danışırlar. Sanki bu əclaf savaşı onlara yer-yurt verən azərbaycanlılar açıb. Minlərlə qurban, 1 milyon qaçqın onların deyil, aydan gələnlərin işidir. Keçməz. Dəmir yumruq bundan sonra Azərbaycan torpaqlarında nifaq salmağa cəhd edən hər erməninin təpəsində çatlayacaq. Səidə xanım, sizi təbrik edirəm. Uzun illərdən sonra gəldiniz bu Şuşaya və bizə də xoş oldu sizin bu gözəl, necə deyərlər, həsrətinizin bitməsini, visalını müşahidə eləmək. Çox duğusal anla sizlə bir yerdə biz də yaşadıq. Necə bir hissdir? Bunun izahı var mı? O hissin izahı yoxdur. Mən hələ də anlamıram ki, hansı o hisslərin içində yaşayıram indi. Bu həm qürurdur, həm kədərdir, həm sevincdir. Həm itkilərimə, bu Şuşa gedəndən sonra itirdiyim bütün əzizlərimin
kədəridir, deyə bilmərəm. Amma mənim üçün bugün əsas odur ki, mən bu torpaqda durmuşam, dik durmuşam və bilirəm ki, Şuşa artıq mənimkidir, sizinkidir, hamımızınkidir, Azərbaycanındır. Və artıq ona heç bir qara əl uzana bilməz. İnşallah. Ona biz yol verməyəcəyik. Qarabağ Azərbaycandır. Şuşa da Azərbaycanın o ən gözəl bir mirvarısıdır. Mən sözün düzü çox şey planlaşdırdım burada. Çox arzuluyuram ki, indi imkan olsa gedim anamın evinə baxım, Çölqala məhləsində. İstəyirəm ki, meçidə gedim və meçiddə bir dualar eləyim. Və elə bilirəm ki, bugün o dualarımı Allah da eşidəcək. Allah millətimizi qorusun. Allah şəhid olan Şuşanın alıb bizə bəxş eləyən balalarımıza qəni-qəni rəhmət eləsin. Torpaqları nurla dolsun. Bizim onlara bir ömür borcumuz var. Və ömür boyu o borcu çinimizdə daşıyacaq. Və bu Şuşa bugün elə məhz onların qan bahasını daha da bizim üçün müqəddəsləşdi. Gedir dizim. Burada adam elə bilir ki, bu hava şəhidlərin nəfəsidir. Sadəcə meh deyil. Görəndən sonra izah eləmək mümkün deyil ki, ordumuz bu yüksəkliyi necə fəth eləyib. Və mən bura çatanda ilk öncə Ramiz Qəmbərova, onun ruhuna salam göndərdim Şuşa batalyonunun ilk komandirinə və Şuşa üçün bütün can verən igidlərin ruhu şad olsun. Bir hava var, bir hava var, təsəvvür eləyə bilməzsiniz. Ben Tov kimi. Burada heç cürə hisləri cilovlamaq mümkün deyil və düşünün ki, əziz seyircilər, o qayaları görürsünüzmü? Biz onlara yaxınlaşmağa belə qorxuruq. Çünki o qədər sərt bir qayadır ki, qayalardır ki, dərənin dibindən üzü yuxarı qalxır ta Şuşaya qədər. Siz düşünün ki, bizim igid qəhrəman oğullarımız dişlərində, dırnaqlarında, bıçaqlarla, yəni qaza-qaza sözün əsr mənasında bu yüksəkliyi fəth eliblər, Şuşanı düşməndən xilas eliblər. Yəni bu qəhrəmanlığın sözün əsr mənasında heç bir adı yoxdur və bunu gözlərinlə görməsən onun miqyasını təsəvvür etmək mümkün deyil. Təsəvvür etmək mümkün deyil və bu qayalıqlardan qalxa-qalxa, baxın, bu cıdır düzündən irəliyiblər ta Şuşanın, hələ buradan da pləkanlar qalxır, ta Şuşanın mərkəzinə qədər. Yəni, o qədər böyük bir qəhrəmanlıqdır ki, insan düşünür ki, bu bir ilahi qüvvə ilə mümkün ola bilər. Bu, insan gücü deyil sanki. Bu bir mistikadır. Fikrim Səidə xanımdadır, havalı kimi gəzir. Anası Səyərə xanımında olduğu, hər yay dincəlməyə gəldikləri Şuşanın sanki boynuna dolanır. Gəl, gəl də, bax, nə tapdım o yeri. 1950-ci il və 2021-ci il. Siz yenə cıdır düzündəsiniz, o daşın üzərində oturmuşsunuz. Həmən daşın üstündəyəm. Və bu şəkildəkilərdən Rövşən bəy və Gülşən xanım var burada. Yox, Gülşən yoxdur, heç hələ dünyaya gəlməyibdi. Amma orada mənim anam, qardaşım Rövşən, xalam, sonra xalamın yoldaşı, oğlu, Şuşalı qohumlarımız, mamamın bibisi oğlu Tofiq. Amma indi görürsünüz, mən bu daşın üstündə tək oturmuşum. Başqa. Şuşanın hər addımında həm birinci, həm ikinci savaşın izləri var. Mənzərələr ürək dağlayır. Yaralı əzizin kimi sığal çəkmək istəyirsən daşlarına, öpüm sağalsın demək istəyirsən viranələrinə.
Şuşa çox canlıdır. Sahibinin dönməyinin sevincini o da yaşayır. Boğazda qəhər düyünlənən kimi insanın baxışlarını bir gözəl mənzərəyə kökləyir. Bir bulaq şırıltısı, bir çörək ətri, bir azan səsi ilə darıxma, mən yaxşılaşıram deyir. Almışıq. Nasıl olsun? Çok güzeldi. Çok ağlar kaldı bu arada. Bizim vardı böyle bir özel, yani bu askerler geldi. Geldi kaç yazdılar. Kaçsın düşmem. Daha biz gelmişiz. Göfər Ağa məscidinə çatırıq. Həyətin girişində səs eşidirəm. Xanımlara deyin, başlarını bağlasınlar. Geri çevirirəm. Xüsusi təyinatlı zabitimizdir. Xidmətdədir. Gözlərim gülür. İndi xidmətdə olduğu üçün yaxınlaşa bilmirəm. Simasını hərbi geyimin imkan verəcəyə qədər görüb, yadımda saxlamağa çalışıram. Bəlkə nə zamansa qarşılaşsaq, onun timsalında Şuşanı bizə qaytaran, namus qalası şəhərimizi göz bəbəkləri kimi qoruyan xüsusi təyinatlılara təşəkkür etmək üçün. İndi ehtiramımı yalnız təzimlə bildirirəm. Göfər Ağa məscidi, Şuşanın simgələrindən, yaradanla yaradılanın iltibatının məhrəm güşələrindən biri. Necə bir dincilik, necə bir huzur var içərisində. Yenə əllərimiz Allahın ətəyində, yenə dilimiz həm sənadadır. Bizi məqamından ayırmasın. Şuşa heyətimizin gözdəsi Dilarə Əliyev adına Qadın Hüquqlarını Müdafiə Cəmiyyətinin sədri Navella xanım Cəfəroğludur. Azərbaycanın müstəqilliyi, vətəndaş cəmiyyətinin inkişafı uğrunda bir ömür xərcləyən əfsanə Navella xanımı Şuşada görməyin sevinci də bir başqadır. Bir də dua elə millətimiz üçün burada. Bütün şahitlere salavat canım. Allah rahmet eylesin. Allah rahmet eylesin. Şimdi bize bu güzel günü bağışlayıp Allah onun canına sağ salama, ordumuza, başkomandana, millete bir yerde hamımız bunu bacarmak. Bura Şuşanlıların en çok özlediği küçedir. Qalanlar bilir ne deyirəm. Nə təsirat yaşadır sizə bu? Möhtəşəm zaur, inan ki, doğrudan izah edilməzdir. Hər tərəfi bir möhtəşəmlikdir və mən məsciddə sözün əsl mənasında elə bildim ki, mənim ürəyim sərinlədir. Yəni orada doğrudan bir mistik abu hava var. İçəri girənlər yəqin onun mənimlə bərabər hiss edir. Allah dualarınızı qəbul eləsin. Da dua elədi siz deyirsiniz. Amin. Dua elədi ki, Allah şəhidlərimizin məqamını uca eləsin. Allah ordumuzu hər zaman qalib eləsin. Allah Türk ordularını bütün səfərlərdən zəfərlə qaytarsın və millətimiz öz məqsədlərinə ən qısa zamanda çatsın. Azərbaycanda, Azərbaycan torpaqlarında bir nəfər də yağı düşmən tapdağı olmasın. Bak, birazdan gedəcəyik. Şuşa nə demək istəyərdiniz? Qaydanda, bir ildən sonra qaydanda nə görüb, nə demək istəyərdiniz? Şuşaya inan ki, Zahar bəy, ən çox istədiyim nədir? Fikirləşirəm ki, kəş mən bütün əzizlərimi, bütün doğmalarımı, bütün Şuşanı öz deyənləri bura gətirə biləydim. Yəni, ən qısa zamanda istəyirəm ki, bura ən yaşanılır, ən gözəl, ən Azərbaycanın, necə deyərlər, parıldayan, işıq saçan, bərq vuran bir şəhərinə dönüşsün və bura sözün əsl mənasında Azərbaycanın necə ki göz bəbəyidir, bundan sonra da göz bəbəyi olaraq qalsın. Bura Xan qızı Natəvanın evidir, iqamətgahıdır. Xatırlayırsınızsa Şuşa bəyannaməsi də burada imzalanmışdı. Burada bulaqdır, amma bu bulağın hekayəsini bizə Səidə xanım danışacaq. Bu onun bulağıdır, Səidə xanım. Bir danışın bu bulağın hekayəsini. 87-ci ildə anamın bak hemen bu yerde çekilir. 87-ci ildə onun son vətəninə gəldiyi gün. Bak bu bulağın yanında. O kadar saf, o kadar soyuq, o kadar gözəl bir sudur ki adam əlini çəkmək istəmir. Əziz seyirciler, Üzeyir bəy, Xan qızı Natəvan və Bülbül. Bu heykəlləri yəqin hər biriniz Bakıda görmüşdünüz. Onları necə gülləbaran eləmişdilər işğal dönəmində. Və işğaldan azad olunandan sonra Üzeyir bəy yenə öz sevimli Şuşasındadır.
Buradan Şuşa'nın çok muhteşem bir mənzərəsi açılır. Ben çok ümid edirəm ki, arzusunda olan herkes gələcək, yaşayacak Şuşa. Azərbaycanın en güzel turistik məkanlarından biri olacak en kısa zamanda. Səfərimiz qısadır. Şuşanın mənzərələrini, havasını, qoxusunu gözümüzün, könlümüzün yaddaşına köçürmək üçün hərəmiz bir tərəfə səpələnmişik. İlk görəndə havalı halımız yavaş-yavaş düzəlir. Şuşa küçələrində uzun illərin dostu, qardaşı, jurnalist politoloq Zaur İbrahimli ilə yolumuz bir də kəsişir. Zaur bəy, bir zabit kimi nə hisslər keçirdirsiniz Şuşada? Mən həmişə Ağdamda olanda, Səncərdə, mən nişancaqdan öz torpaqlarımıza baxanda doğrudan çox pis olurdum. Və inanın ki, öz torpağına nişancaqdan baxmaq və blokposta dayanıb Ağdamı seyr eləmək çox ağır idi. Və burada həm bir əsgər şərəfi var idi, belə deyək, həm də bir kişi şərəfi var idi. Ondan da ziyadə bir türk və Azərbaycan şərəfi var idi. Və onlar səhər saat 7-də dur komandası veriləndə çox sakit olur. Səhər saat 7 bilirsiniz, çox sakit olur və onların səsi gəlirdi. Onların səsi gəlirdi və inanın ki, sanki insan tiksinirdi, yəni böyle iğrənirdi, çiğrənirdi ki, yəni bu onlarlar bizim torpaqdadırlar və biz oradan o tərəfə gedə bilmirik. Allah nəsib elədi, Allah nəsib elədi, bizə qismət olmadı, amma bizdən sonra gələn zabitlərə, əsgərlər torpaqlarımızı azal elədilər. Allah şəhidlərimizə rəhmət eləsin, Allah qazilərimizə can sağlığı versin. Onları böyüdən anaların qabağında baş əyirik, onların ailələrin qabağında baş əyirik. Bir ömür vəfa borcumuzdur ki, bundan sonra bu torpaqları göz bəbəyi kimi qoruyaq, elə gənc nəsil yetişdirək ki, bizim səhvləri təkrar eləməsinlər, bizdən daha mətanətli olsunlar, bizdən daha müdrik olsunlar və Allah ordumuzu qorusun və ən vacibi Allah türk birliyimizi qorusun. Yəni türk birliyi bizim Şuşanı azad eləməyimizdə, Şuşanı azad olunmağında çox böyük rol oynadı. Allah Ali Baş Komandana can sağlığı versin, onun rəhbərliyi nəticəsində onun da bir əsgər kimi, həm də Ali Baş Komandan kimi qəti şəkildə döyüşdü, həm diplomatiyada, həm cəhbədə, həm iqtisadiyyatda və biz bu qalibiyyətlərə nail olduq. Təşəkkür edirəm hər birinə, bir daha Allahdan rəhmət diləyirəm şəhidlərimizə, ruhları qarşısında baş əyirik. Oradakı o görürsünüz iki mərtəbəli binanı, zihnim məni aldatmırsa, oraya yazıçılarım yaradıcılıq eviydi 50-ci ildə. Yəqin ondan sonra da ora elə qalmışdı. Və oradan cıvır gedirdi aşağıya. Bax, o cıvırdan tanıdım oranı. Orada mən ilk dəfə Şuşanı orada görmüşəm. Orada yaşamışıq biz. İstirahət eləmişik. Qardaşımın bir yaşını orada qeyd eləmişik. O evin arxasında qapı vardı. Yadındadır, mən balacaydım, ağlayırdım. Atam o qapını açanda mən həyatımda ilk dəfə fantastik bir mənzərəni gördüm. Bax, həmən o gördüyünüz o dağın üstündən göy qurşağı var. Şuşanın dağları gel dumanlay, qırmızı qoftarı yaşı tümanlay. Səidə xanımın yaddaşını vərəqlədikcə Şuşanın əslində heç zaman görmədiyim çal-çağırlı günləri canlanır gözümün önündə. Sanki güllü bağçada Xan Şuşinskinin başına toplaşan musiqi xiridarlarını görürəm. İşğaldan sonra gözləri tutulan Şuşa bulaqlarının şırıltısını eşidirəm. Hər bucağından bir gözəllik açılan küçələrində gəzən xoşbəxt insanları seyr eləyirəm. O xəyallardan amansız, vicdansız, qəddar və dünya dillərindəki bütün ağır sözlərə layiq düşmənin əsəri olan reallığa qayıtmaq o qədər çətindir ki, Şuşa qalasının çevrəsindən, Cıdır düzündən Xankəndiyə baxanda bir daha əmin oluram. Dağılan, yer üzündən silinən yurdlarımızın, qırılan ömürlərimizin hesabını sona qədər tələb etməsək, bu yurdlar bizə vətən olmaz. Şuşa bizi bağışlamaz. Qalanın dilində bir quş olaydın, qalanın dilində bir quş olaydın, gələnə gedənə yoldaş olaydın, gələnə gedənə yoldaş olaydın, ah.